Hamza Sandus demek bize bu yüzden burada ismi gedirip bilmirəm. Axırda sizə deyəcəm nə qaradan. Bilmirəm video başlığında bilmirəm nə qoyum. Fikirləşdim, aklıma gitti. Sən de kontura baxıram. Bunda ev düzəldi. Нефть Титаники, подойди ко мне, обними скорей. Эй, принцесса, меньше стресса. Это твой любимый храм, никому тебя не отдам. Эй, принцесса, меньше стресса. Это твой любимый храм, никому тебя не отдам. Никому тебя не отдам. Neyse su yoktu. Oradan çayız. Buradan taş suyu var da. Krat değil olsa. Bu size var. Hə dostlar, indi gedirik. Aşağıda düşmək istəmirəm. Çox sıxıcıdır. Düşməşəm. Düşməyin ya da. Düşməyin. Dostlar, bir saatdan sonra yatım. Gözüm yamur rosta bugün yatamamışam. Sonra bir saat sonra görüşürüz. Ha dostlar, indi bir saat keçdi, çox bir şey idi. Yəni bir saat olmuşam. Başımın ağrısı da keçdi. Yəni biraz duraq. Su içmişdim. Daha yaxın yoluna girməliyəm. Toranda çəkdim. Ayaq yolundan çıxıb eləyəcəm. Подойди ко мне, обними скорей. Ha dostlar, çıxdım, indi gedək.